Əvvəlindən salan olsaydı əgər başa bizi, cəhlimi salmaz idi bunca dağa daşa bizi. Azacıq elmimiz olsaydı əgər əsrə görə, boyun əydirməz idi qonşuya yoldaşa bizi. Nə hünər var, nə bilikimiz, nə də ki devlət mal. İti atsın da yeməz, hiss eləməz laşa bizi. Şübhəsizdi tüpürə surəti iqdarımıza. Göstərən olsa bu sima ilə nəqqaşa bizi. Üzü dönsün görüm ol ağuya dönmüş çörəyin. Yaxşı möhtac elədi, qəhbiyə uğraşa bizi.